Yüksəliş müsabiqəsinin təsis edilməsindən bir il keçdi. 26 iyul 2019-cu il tarixində Prezident İlham Əliyevin sərəncamı ilə Yüksəliş müsabiqəsinə start verildi. İlk addımda intellektual və idarəçilik qabiliyyətinə məxsus şəxsləri bir araya toplamaq üçün yüksəliş.az saytı yaradıldı. Layihənin bölgələrdə də tanıtılması məqsədi ilə səyyar qeydiyyat avtobusları ölkənin bir çox rayon və şəhərlərinə yola düşdü. İşçi qrupu və bölgələrdən qoşulan əməkdaşların əməyi nəticəsində bir çox insana layihə haqqında məlumat verilərək qeydiyyatdan keçmə prosesinə köməklik göstərildi. Müsabiqənin təşkilat komitəsinin üzvləri layihənin təbliğat prosesində də iştirak edərək karyerasında yüksəlmək istəyən şəxslərə müraciət ünvanladılar. Beləliklə, 38 gün davam edən ilkin mərhələdə 11.760 nəfər qeydiyyat üçün müraciət etdi və 9.775 nəfər isə yüksəliş müsabiqəsinə qoşuldu. Bir sıra fənlərin əhatə etdiyi ümumi biliklər üzrə imtihan keçirilərək onlayn mərhələnin ilk turu başa çatdı. Qürur hissi ilə bildirmək istəyirik ki, ilk dəfə olaraq Azərbaycanda bu qədər iştirakçı ilə onlayn imtihan uğurla keçirildi. Abstrakt və məntiqi düşüncəni, rəqəmsal və verbal məlumatlarla işləmə bacarığının yoxlanılması üçün keçirilən ikinci turu yekunlaşaraq növbəti mərhələyə adlayan iştirakçıların sayını müəyyənləşdirdi. Bilik və bacarıqların inkişafı üçün yüksəliş müsabiqəsinin təcrübəli mentorları iştirakçılara uğurlu idarəçinin əsas xüsusiyyətləri haqqında danışaraq öz tövsiyələrini verdilər. Arxada qoyulan hər növbəti mərhələ isə iştirakçıları yüksəlişə bir addım da yaxınlaşdırdı. Seçilən sualları dəqiq və səlis şəkildə cavablayan 940 iştirakçı video müsahibə turunu uğurla başa vuraraq növbəti mərhələyə keçdi. Əyani mərhələyə adlayan iştirakçıların bir sıra göstəricilər üzrə statistikasını sizə təqdim edirik. Yaş və gender. İqtisadi zonalar. Universitetlər. Qəbul balları. İş sahələri. Yüksəliş müsabiqəsi pandemiya dövründə evdə qal müraciətinə qoşularaq iştirakçıların şəxsi təcrübələrinin artması məqsədi ilə onlayn vebinarlar təşkil etdi. Biz inanırıq ki, qısa zaman ərzində pandemiyaya qalib gələcək və qarşıdakı növbəti mərhələləri yüksəlişlə başa vuracağıq. Yüksəliş sizinlə başlasın.